Ben Gulye Ruslan Mehmetoğlu, Siyazan Rayon sakini. Möhtem Prezident, defalarla Siyazan Rayon sahiyasında baş alıp gelen kanunsuzluklarla alakadar, korrupsiya ve çirkin əməllərlə alakadar, yeterincə fakta subutta təqdim etmişəm, həm yazdığı, həm də ki video çəkiliş vasitəsilə, hətta adlarını adlandığım şəxslərində hal-hazırda ki, günəcən, günü gündən, kanunsuz ve korrupsiya əməllərlə məşğuldurlar. Siyazan rayon səhiyyəsi elə bir bərbad vəziyyətə qalıb ki, yenə də təkrarçılıq etmək istəməzdim. Orada yalnız belə deyim də barmaqla sayılacaq qədər həkimdir, tibb bacısıdır, onlar sayəsində yəni ayaq üstə durur. Yəni necə ayaq üstə durur? Yəni onlar həmin rayon sakinlərinə və digər rayonlardan gələn vətəndaşlara, pasientlərə canfəşanlıq etdiyini, onlara canbaşla qayğı göstərdiklərini sayəsində adı, belə deyim də, hadisə az da olsa, qismən də olsa, yaxşı hallanır. Qalan hallarda isə Tadaş Ümbətovdur, Kümikçi Eyşəndir, Nadir Əsədovdur, keçdi oyuna, Sevda Cavadovadır, hansı ki, bacı 4 nömrəli məktəbdə işləyir onun əlinə, ya üzülsəm 6 nömrəli məktəbdə işləyir, səhv edəməmsə, Sevda Cavadovdur. Bacısı onun əlindən saxta biletin alverləri, sonra keçdi oyuna töhfə sərf edəməmsə, Əzimovad yoxsa Zeynalovad familiyası onundur, o da bacısının əlindən 64 nömrəli məktəbdə oyuna çıxarır qanunsuz biletinlə. Bu barədə nə qədər yazılı surətdə şikayətlər etsəm, çox təəssüf ki, buna baxan yoxdur, ona görə baxan yoxdur ki, göndərilən nümayəndələr, təbibdən gələn nümayəndələr, bundan qabaq Bayram Nurlu idi, ey Rami Bayram, niyə Bayram Nurlu deyirəm. İndi gəlir Zavud Əliyev, ya təhsis bəlimdə səhiyyədən, səhiyyə nazirinə gələn nümayəndələr. 5 gün, 10 gün, 15 gün, 20 gün orada qalıb yiyib içirdilər, gedəndə paypadar qalana, axırlarda da bəlimdə öz haqlarını alıb çıxıb gedirdilər. Hansı ki, xatırlatmaq istəyirdim ki, Siyazan rayon mərkəzi xəstəxanası müdür Dadaş Ümbətov var. Hər yerdə dövlət tərkəsi xidmətinin sədri hörmət elədiyimiz Əlin Ağayev canablarının adından istifadə edən. Bu adam barəsində, adam deyəndə insanın da yəni məmurundur, narazı məmurun barəsində Siyazan rayon prokurorluğunda cinayət məcəlləsinin 308.1 və 179.2 4. maddəsində cinayət işi açılıb. 179.2 4. maddəsində də göstərir ki, 50.000-dən 500.000-ə qədər gecən həbs gözləndir. Lakin açılan cinayət işi heç bir bələdimdə məntiqə uyğundur ki, qanunvericinin tələblərinə uyğundur. Çünki Dadaş Ümbətovun işlədiyi dövrlə araşdırılsa, konkret şəkildə saxta yollarla hansı ki, Əhməd Quliyevdir, Nadir Əsədovdir, vardı orada bəziləri, onlarla əlbir olublar. Pul qarşılığında, külli miqdarda pul qarşılığında insanlar bəzi əsas o məmur və məmurların yaxınlarını pensiyaya çıxartma, bundan bir qədər dövlət büdcəsindən ayrılan pulların nəticəsində Siyazan rayon səhiyyəsində qeydiyyatda olan xəstə şəkər diabetlidir, xərçəng xəstəsi və digərlər üçün verilən dərmanların mənimsənilməsi, həmən səhiyyə ocağında istər mərkəz xəstəxanada, istər poliklinikada açıq-aşkar şəkildə korrupsiyanın türyanı eləməsi. Görün səhiyyə nə gündədir ki, poliklinikada işləyənlərin bir çoxu kimin şərəf ləyaqəti şəxsiyyəti olmayan Siyazan rayon poliklinikasının adına ləkə getirən, hətta orada işləyən bəzi işçilərin həm peşəsini, həm də ki şəxsiyyətlərini təhlükə altında, belə deyim də ləkə altında qoyan, adı üstündə olan Nadir Əsədovun dediklərini oturdular. Bəli. Bu yaxınlarda orada bir insident yaşandı. Nadir Əsədov həmən insidentə səsən, həmən həkimi valideynini toyladı, yolladı mənim dostumun üstünə. Belə deyim də, qaldırdı bizə qarşı, açıq deyim. İstədi ki, biz onun oyununa gedik və onlarla aramızda problem yaşansın. Lakin insidentin mənə adiyyatı olmadığını, dostumun adiyyatı olmadığına görə, bundan da bir qırağı düzdür, fikrim vardı həmən şəxsin barəsində, yetərin cəlində faktor subutlar var idi. Yəni, araşdırmalar aparda, istər aldığı təhsillə, istədiyi işlədiyi iş dövrünlə, istər vələdimdə Cavadovla
işbirliğini o neçə vaxtı şeyde vaksinde işte belendi orada işbirlikler diğer şeyler poliklinikadaki hardasa belediyim sen oynadık orada tuttuğum mövqeydən. Sadece hansısa bir şəxsin zəngin əsasən hansısa bir şəxsin hörmət etdiyim bir şəxsin və daima da hörmətim olacaq. O şəxsin bir zəngin əsasən mən yəni ki o işe girişmədim çünki istəmədim səhər gündüsündə ki həqiqətən də Ruslan Toylayıb həmən şəxsi yolladı o da orada insident yaşandı. Nadir Əsədov birincisi sən bil o şəxsiyyət vəsifəli olan kişi sözünü hələ təsdiq eləməmsən onu gör təsdiq eləməmsən sən səni bütün rayon tanıyır ki sən kimsən nəticəsən nə günlər ilə və yox təhmini var bəxtiyar da var. Hansı ki, səhiyyə, mədəniyyət, nə bilim, təhsilə nəzarət edən, bəlində, humanitar məsələlər üzrə şöbəmizdə, icra hakimiyyətində, heç öz-özünə nəzarət edə bilməyən, onun iş praktikasından anlayışı olmayan, nətədim sən, hansı ki, orada ancaq pul qarşılığında çox şeylər ötbasız edən. Gör, bunlar nə günlədir ki, sənin kimi bir şəxsiyyətçisin birini səhiyyədən uzaqlaşdırmırlar. Bilirsən niyə uzaqlaşdırmırlar? Ona görə uzaqlaşdırmırlar ki, sənin əlinə küllü miqdarda pullar yiyilib, sənin əlinə küllü miqdarda mənimsəmələr olur, sənin əlinə qanunsuz şəkildə pensiyalardır, nə bilim nələr nələr olur. Hətta o günləri səhiyyənin Sizan Rayon Mərkəz Xəstəxanasının səlahiyyətli şəxslərin birinə danışanda qayıtdı ki, onun bizə adiyyatı yoxdur, o bizdən qabaq törədilir, biz 2020-ci ilin may ayında təhvil getirmişik həmən poliklinikanı. Qanunvericinin tələblərinə əsasən, yəni bunlar gör nə qədər dub adamdırlar ki, bunların hələ Azərbaycan Respublikasının qanunvericiliyindən, qanunvericiliyin tələblərinə xəbəri yoxdur. Azərbaycan Respublikasının qanunvericiliyin tələblərinə əsasən, hansısa bir idarə təhvil təslim getirildiyi zaman, orada baş verən bütün qanunsuzluq halları, çatışmamazlıqlar hamısı qeydə alınıb və lazım olan qurumların qarşısında tədbir görülməlidir. Lakin Nadir Əsədovun çirkin oyunları, Nadir Əsədovun tərdi, təxrid, bir yardım azalmazın, belə deyim də, maşınlı mənimsəməsi. Yəni bunlar açıq-aşkaqda oyunlar çıxarırlar. Çox təəssüf ki, bunun arxasında Əhməd Quliyev yanıb, bunun arxasında təbibdə Başatdev qadın Məhərəm, Məhərəm o bilərə deyəcəm sizə adını. Atdev qadır yanıb, onun dalında yanıb Dada Şümbətov. Çünki hamısı bunun əlindən küllü miqdarda pulla yiyiblər. Hamısı bunların əlindən, yəni Vüqar Məhərəm bunların əlindən. Bunlar da bir qırağı. Mütəmadi şəkildə Siyazan rayon bələdimdə 113 sayılı, 113, yəni təcrid, təxrid və yardıma salınmaqda şikayətlər gəlir. Konkret şəkildə şikayətlər gəlir. Demək ki, orada işləyən bələdimdə Tural Ağulovdur nədir? Həmən təcrid bir yardımın bölgü var. Özü də bir dəqiqə səhv edilməmsə, İstanbul Enesli işləyir klinikada. Bu adam anasına həmən təcrid bir yardımı özəlləşdiriblər. İstədikləri kimi oyun çıxarırlar. Orada hətta deyərdim, mənə çatan bələdimdə bəzi informasiyalar görə şoförlərə qarşı həddini artıq amansızcasına addım atırlar. Hətta eşitdiyimə görə şoförlərə qarşı həddini artıq amansızcasına addım atırlar. Hətta eşitdiyimə görə də şoförlərin 8 saat iş rejimini 7 saat indirirlər. Birincisi, Azərbaycan Respublikasının əmək məcəlləsinin tələblərinə əsasən hər bir işçi işə gətiriləndə onlarla əmək müqaviləsi bağlanılır və əmək müqaviləsində 8 saat qeyd olunur. Yox, əgər 8 saatdan artıq orada işlənilərsə, hər bir işlənilən iş saatini adi vaxtda dövlət tərəfindən onun üçün hesablanan, 8 saat ərzində saatini hesablanan pulun 2 qatına vurulur. Bundan da bir qeyd edeyim ki, hansı ki 2-ci Qarabağ müharibəsində sən Tural Bağlov, Bağlov səhvindən sə familiyası, sən özün üçün rahat oturub, yiyib, içib, gecəndə şəlləndə, anon orada hegemonluq eləyəndə, anon feşidi, anon zəni kimdir ki, orada hegemonluq eləsinə. O şoförlər 44 günün müharibədə güllənin altında orada əskərlərə xalqı xidmət elədi. Xatırlatan bir-bir mən sənə. Sonrası da ki, eşitim də ki, deyirsən ki, mən və anam, anon deyib ki, biz istəsək həmən təcrid tipi yardımı bağlatdırırıq. Birincisi, siz kimsiz dövlətin idarəsini, səhiyyə aid olan idarəni bağlatdırırsınız. Kimsiz də bir də əmənə deyirsiniz, belə heç kimsiz.
Çünkü orada işleyen her bir işçine kömürtasına davranan vesvese vahiyatlarına suistifade eden, onlara karşı terzi mukavemet gösteren hiç kimdi? Bu sözüm ben deyim sana. Mirelem, aç sen de kulağını. Yaxşı eşit. Bak senin o iş için Tural anasıyla birleşip rayonda oyun çıxartırlar. Tural özü hiç işe gelmir. Oturup İstanbul özel klinikaların birinde işleyir. Lakin işçilerin hakkını tapdan. Necə olur ki, digərlərinə hamısına pul eyni verilir. Belə deyim də sənə COVID-19'la əlaqədə 103'də ya digər yerlərdə hamısının pulları verildi. Lakin o tətil tipi yarının 113'də işləyən işçilərin, şoförlərin pulları yazılmayıb, verilməyib. Hətta mənə çatan məlumata görə başqa bir yerdə də var. Səhv edilməmsə, ya mərkəz xəstəxanladı, ya da ki, poliklinikada dedi, onu da araşdıracaqam. Oradan da bəzi işçilərin pulları. Niyə görə? Niyə? Səbəb nədir? Möhtərəm prezident, göz Sezan rayon səhiyyəsi nə bərbad gündədir ki, nə gündədir? Nadir Əsədov Sezan rayon poliklinikasında hegemonluq eləyir. Şəxsən, istər Nadirin müdürü, istər o Dadaş Ümbətovun, istər o, belə deyim, məsələn, Bayram Nurlu'nun yerine gelen Bayram Nurlu demeyi, Amin Bayramlı'nın yerine gelen vardır, Zahur Əliyevindi. Şəxsən səhiyyə Nadir Əsədov çıxartan bilir. Nadir Əsədov kimdir? Nadir Əsədov bütün qanun səmərlərini ötbasız edən, dedim, Xüsusə Başaqqı Adil Qadır Məhərrəmov, Yüqar Məhərrəmovdur. Və dalcanda ki, hansı ki o Dadaş Ümbətovdur. Düzdür, bir ara sübdər Dadaş Ümbətov Mart ayının olunur, onu çıxartacaq işte, onu deyəndə 12-13-i. Sadece o Dadaşov Ümbətovun yanında olan var, özünü üzdə fağız göstərir. Daxili prosesdə oyunlar oynayırdı. Hansı ki, orada 2-3 nəfər var. Sezan səhiyyəsini ailə şirkətinə çeviriblər, ailə bizneslə. Həmən onlardan biri imkan vermədi Dadaşov Ümbətov ki, Nadir Əsədov çıxasın işdən. Ona görə imkan vermədi ki, çünki Nadir Əsədov işdən çıxsaydı, Nadir Əsədov şəxsən məntiqi mən işdən çıxasalar, istəyir. Köhnə həkim vardı, baş həkim vardı, çıxardılar işdən, bir dəqiqət üstün adı yadıma deyəcəm. Əhməd Quliyevin, istər Dadaş Ümbətovun, istər digərlərinin bütün qanunsuz hallarını mənim əlimdən, nə oyunlar, nə saxtakarlıqlı bilər, hamısını təqdim edəcəm. Çox təəssüf ki, bu boyda şikayətlər olunur, yazılı surətdə. Bu boyda video çəkiliş vasitəsində şikayətlər olunur. Səhiyyə Nazırı gözlərini yumub, qulaqlarını yumub, hələ bir kör kardı. Eşilmir. Təbibin baş həkimi Zahur Əliyev, həmçini. Gəlmirsən təzə, xəbərdarlıq eləm sənə. Niyə islahat aparmırsan? Səni orada getirmirlər islahat aparmağa. Səni getirmirlər, orada rüşvətdən ötürü oyun çıxarasan. Sən o Bayram Nurlu kimi özüncü 4 mərtəbə bir razat dikdəsən, hə? Ya sotu 70 yaşlarında olan torbaqlasınız. Deyirəm də, hala baxırsınız. Nədir, fikiriniz nədir? Ölkədə öndə gedən təşkilatlardan biridir səhiyyə. Səhiyyədə, səhiyyə adı çəkiləndə biz orada şərəfli, namuslu, düzgün həkim və tibb işçilərini, tibb bacılarını, ya belə deyim də o xadimələr düşünürük. Lakin, Nadir kimilər, lakin o Tövfə kimilərdir, lakin Cavadov Sevda kimilərdir, Dadaş Ümbətov kimilərdir, Eyşən kimilərdir, səhiyyə adı çəkiləndə Sezan səhiyyəsinin adamı ürəyi bulanır. İndi mən sizdən, möhtərəm prezident İlham Əliyev cənabları, Hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyeva, Ümumi Mühafizə Orqanlarının Nəzarət Şöbəsinin rəisi prezidentin köməkçisi Fadal Əsgərov, Dövlət Təhlükəsizlik Xidmətinin sədri, hörmət elədiyimiz şəxs, şəxsən aparılan Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyatlarına baxıb fəxr etdiyimiz Əlməğiyev cənabları, Baş prokuror Kamran Əliyev cənabları, Bəli istəməzdim Səhiyyə Nazirinə müraciət edim, gəl də deyirəm də. Azərbaycan Ali, baş prokuror Kamran Əliyev cənabları, bəli istəməzdim Səhiyyə Nazirinə müraciət edim, gəl də deyirəm də. Azərbaycan Respublikasının Səhiyyə Naziri, adı olub öz olmayan Teymur Yusufoğlu, təbibin baş həkimi, hansı ki, Ramin Bayramlıya, torba tikib özü gəlbə yerinə, Zahur Əliyev, Sezan rayon səhiyyəsində baş alıb gedin qanunsuzluğa aradan qaldırılmasında ötürü möhtərəm prezident birbaşa sizdən artıq dərəcədə xahiş edirəm ki, Dövlət Təhlükəsizlik Xidmətinə tapşırıq və göstəriş verəsiniz. Və Nadir Əsədov və digərləri
istintaka cəlb olunsa, orada bütün qanunsuzluğa, yiyilən milyonlarla pullar, dövlətdən uğurlanan milyonlarla pullar, bütün saxtakarlıqlar üzə çıxacaq. Ümid edirəm ki, etdiyim şikayətlər nəzərə alınacaq. Dövlətin güc strukturlar tərəfindən, Siyazan rayon səhiyyəsində maliyyə araşdırılması, yoxlamalar və islahatlar aparacaq. Diqqətinizə görə təşəkkür edirəm və minnətdarım.